de kahraman atam. Erken yaşında zabit peşəsi seçdi. O çətin yollarda bəlkə deyib işdi. Heç vaxta elmədi qüruru seçdi. Qarabağ ordenli qəhrəman atam. Qəhrəman qayğı keş komandir oldu. Əsgərlərinə həm ata həm qardaş oldu. Əlinin çörəyin onlarla böldü. Qarabağ ordenli qəhrəman atam. Vətəni ailədən öndə tutardı. Xalqı üçün canını oda atardı. Vətənin vermədi canından keçdi. Qarabağ ordenli qəhrəman atam.